Əziz həmvətənlər, mən sizi Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Novruz bayramı bizim milli bayramımızdır, milli sərvətimizdir. Əsrlər boyu Azərbaycan xalqı bu gözəl bayramı qeyd edir. Bu il koronavirusa görə kütləvi tədbirlərin keçirilməsi mümkün deyil. Əminəm ki, Azərbaycan xalqı bu vəziyyəti yaxşı anlayır və Azərbaycan dövləti tərəfindən görülən bütün tədbirlər xalqın sağlamlığını, ölkəmizin təhlükəsizliyini təmin etmək üçün atılır. Ona görə xahiş edirəm ki, hər bir vətəndaş öz məsuliyyətini dərk etsin, xüsusilə yaşlı nəslin nümayəndələrinə xüsusi diqqət göstərilməlidir. Yaşlı nəslin nümayəndələrinə Azərbaycan cəmiyyətində həmişə böyük hörmət göstərilir və mən bu mövzu ilə bağlı kifayət qədər geniş öz fikirlərimi bildirmişdim və bir də demək istəyirəm ki, bu bizim cəmiyyətimizin əsas sütunlarından biridir. Bizim ənənələrimiz, milli dəyərlərimiz, yaşlı nəslin nümayəndələrinə hörmət və diqqət bizim milli xüsusiyyətimizdir. Və biz bu dəyərləri bundan sonra da qorumalıyıq. Ancaq indiki şəraitdə yaşlı nəslin nümayəndələrinə xüsusi diqqət göstərilməlidir. Onlara hörmət dildə yox, sözdə yox, əməldə göstərilməlidir. Çünki bu xəstəliklə bağlı ən çətin fəsadlar məhz yaşlı nəslin nümayəndələrində müşahidə olunur. Və əminəm ki, biz birlikdə dünyanı bürümüş, bu pandemiya halına çevrilmiş xəstəliyə qarşı mübarizə aparacaq və bu mübarizə öz nəticəsini verəcəkdir. İlin əvvəlindən görülmüş işlər ölkəmizin uğurlu inkişafını bir daha təsdiqləyir, Azərbaycan müasirləşir, yeniləşir. Azərbaycanda aparılan islahatlar demək olar ki, bütün sahələri əhatə edir. 2019-cu ildə aparılan islahatlar iqtisadi sahədə böyük dəyişikliklərə səbəb oldu. Məhz şəffaflıq prinsiplərin tətbiqi nəticəsində dövlət büdcəsinə 1 milyard manatdan çox vəsait daxil edildi və bu vəsait son qəpiyinə qədər insanların sosial problemlərinin həllinə istiqamətləndirildi. Və bildiyiniz kimi, keçən il 4,2 milyon Azərbaycan vətəndaşı dövlət tərəfindən görülmüş tədbirlər nəticəsində öz maddi vəziyyətini yaxşılaşdırdı. Maaşlar, pensiyalar, sosial müavinətlər əhəmiyyətli dərəcədə artırıldı və bu bir də onu göstərir ki, Azərbaycan sosial dövlətdir. Və bütün bizim iqtisadi imkanlarımızın əsas istiqaməti vətəndaşların sosial təminatıdır. Bu istiqamətdə bundan sonra da işlər aparılacaq və 2020-ci ilin ilk iki ayı onu göstərir ki, bu istiqamətdə əlavə tədbirlərin görülməsi mümkün olacaqdır. İlin əvvəlindən ölkəmizdə gedən proseslər müsbət istiqamətdə gedir. Azərbaycanda sabitlik, təhlükəsizlik təmin edilir. Sabitliyin təminatçısı Azərbaycan xalqıdır. Xalq iqtidar birliyidir, vəhdətidir. Bu birlik özünü bir daha parlament seçkilərində göstərmişdir. 9 fevral tarixində keçirmiş parlament seçkiləri ölkəmizin həyatında önəmli hadisədir. Parlament seçkiləri bir daha ölkəmizdə aparılan siyasətin xalq tərəfindən yüksək qiymətləndirdiyini ifadə etdi. Parlament seçkilərində Azərbaycan xalqının iradəsi öz əksini tapdı və Azərbaycan cəmiyyəti bu seçkilərin nəticələri ilə məmnun qaldı. Yeni parlament qarşısında duran vəzifələr haqqında mən parlamentin ilk iclasında öz sözlərimi demişəm. Əlavə etmək istəyərdim ki,
parlamentin tərkibi yenidən formalaşdı və ilk dəfə olaraq parlamentin rəhbərliyində müxalifət nümayəndələri də yer aldı. Eyni zamanda parlament komitələrinin rəhbərliyində də müxalifət nümayəndələri təmsil olunur. Bu, ölkəmizin tarixində ilk dəfə baş verən hadisədir və bir də onu göstərir ki, bizim niyyətimiz çox partiyalı sistemin təkmilləşdirilməsidir. Sir deyir ki, parlamentdə səslərin çoxluğu Yeni Azərbaycan Partiyasına məxsusdur və əlbəttə ki, Yeni Azərbaycan Partiyasının razılığı olmadan bu islahatlar aparıla bilməzdi. Bu, onu göstərir ki, bu istiqamətdə atılan addımlar ölkəmizin gələcək uğurlu inkişafına müsbət təsir göstərəcək və ölkəmizdə siyasi sistemin yeni konfigurasiyası formalaşır. Eyni zamanda Prezident Administrasiyası bütün siyasi partiyalara diyalog təklifi etmişdir. Bu da çox ciddi addımdır. Sir deyil ki, bugün Azərbaycan iqtidarı tarixdə olmadığı qədər güclüdür və biz hesab edirik ki, güclü ilk addımı atmalıdır, ilk təklifi verməlidir və belə demək mümkündürsə, yolunu azmışlara da yol göstərməlidir. Yəni, biz bunu etdik və şadam ki, siyasi spektrin mütləq əksəriyyəti bu təşəbbüsə müsbət reaksiya vermişdir və faktiki olaraq siyasi diyaloq artıq başlamışdır və əminəm ki, bunun nəticələri də müsbət olacaqdır xalqımız üçün və ölkəmizin gələcək inkişafı üçün. O ki, qaldı bu diyaloqdan imtina edən qruplaşmalara, onlar özləri bilər, hər halda mən demişəm, bir də demək istəyirəm, uduzan tərəf biz olmayacağıq və yeni siyasi konfigurasiyada satqın, hain, 5-ci kolonun nümayəndələrinə yer olmayacaqdır. Azərbaycan təmizlənir, o cümlədən satqınlardan, hainlərdən, 5-ci kolonun nümayəndələrindən təmizlənir və təmizlənməlidir. Və eyni zamanda Azərbaycan xalqı yaxşı görür ki, xoşa gəlməz hallara qarşı çox ciddi mübarizə aparılır. Korrupsiya, rüşvətxorluğa qarşı bundan sonra da mübarizə aparılacaqdır və son hadisələr bu istiqamətdə atılan addımlar bunu bir daha göstərir. İlin əvvəlindən bizim beynəlxalq mövqelərimiz daha da möhkəmləndi. Mənim xarici tərəfdaşlarımla iki tərəfli formatda keçirilmiş görüşlər bir də onu göstərdi ki, Azərbaycanın dünyada çox böyük hörməti var və bizim siyasətimizə böyük rəğbət var. Eyni zamanda beynəlxalq tədbirlərdə mənim iştirakım ölkəmizin mövqelərini daha da gücləndirdi. Davos Ümumdünya İqtisadi Forumu bildiyiniz kimi dünyanın bir nömrəli siyasi və iqtisadi forumdur və dünyanın siyasi və biznes elitası bu forumda iştirak edir. Mən bu forumda ardıcıl olaraq uzun illərdir ki, iştirak edirəm və hər bir iştirak ölkəmizə yeni dividendlər gətirir, həm siyasi, həm iqtisadi və bir də əmin oldum bu dəfə ki, Azərbaycanda gedən proseslərə böyük maraq var. Bütün tərəf müqabillərim demək olar ki, bir məsələnə qeyd edirlər ki, Azərbaycan sabit ölkədir və bugün qeyri-sabit bölgədə, qeyri-sabit dünyada sabitliyi qurmaq böyük məharət və siyasi səriştə tələb edir. Və sabitliyin mövcudluğuna görə Azərbaycana sərmayə qoyuluşu da təmin edilir. Keçən il 13.5 milyard dollar xarici sərmayə qoyulubdur. Bu ilin yanvar ayında bərpa olunan enerji növlərinin yaradılmasına yönəlmiş 440 milyon dollar xarici sərmayənin qoyuluşu ilə əlaqədar müvafiq sənədlər imzalanmışdır. Və bütövlükdə Davos İqtisadi Forumunda bizim iştirakimiz çox uğurlu olub
ve Davos Ümumdünya İqtisadi Forumunun 4. Sənaye İnqilabı üzrə regional mərkəz məhz Azərbaycanda yaradılacaq. Bu mərkəz Qafqaz, Orta Asiya məkanını əhatə edəcəkdir və müvafiq sənəd də imzalanmışdır. Bu bir daha bizim güclü mövqelərimizi ifadə edir. Eyni zamanda digər hesab edirəm ki, dünyada təhlükəsizlik sahəsində bir nömrəli konferans München Təhlükəsizlik Konferansıdır və bu konferansda da mən müntəzəm olaraq iştirak edirəm və hər dəfə Azərbaycan həqiqətlərini auditoriya və geniş auditoriya çatdırıram. O cümlədən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan mövqeyini, haqlı olduğunu və tarixi aspektlərini çatdırıram. Bu dəfə isə daha gözəl fürsət yaranmışdır və Azərbaycan xalqının və dünyanın gözü qarşısında Azərbaycan öz üstünlüyünü bir daha ifadə etmişdir. Tarixi həqiqət bizim tərəfimizdədir, beynəlxalq hüquq normaları bizim tərəfimizdədir və Münxin Təhlükəsizlik Konferansında Ermənistanın və dünya erməniliyinin uzun illər ərzində apardığı təbliğata sarsıdıcı zərbə vurulmuşdur. Demək olar ki, onların təbliğatı darmadağın edilmişdir. Sübutlarla, faktlarla, tarixi faktlarla, beynəlxalq təşkilatların qəbul etdikləri qətnamələri və qərarları gətirməklə hesab edirəm ki, bu sarsıdıcı zərbə erməni təbliğatının sonudur. Və Münxin Təhlükəsizlik Konferansının auditoriyası kifayət qədər genişdir və nəzərə alsaq ki, Azərbaycan və Ermənistan rəhbərlərin canlı debatı ilk dəfə keçirilirdi. Təsəvvür etmək çətin deyil ki, bu debatlara çox böyük maraq var idi və milyonlarla insan bu debatları həm canlı formatda, həm ondan sonra izləyə bilmişdir. Ona görə bizim haqq işimiz bir daha öz təsdiqini tapdı və bütün dünya bir daha gördü ki, və mən bunu Valdai forumunda, onu da canlı efirdə demişdim ki, Qarabağ Azərbaycandır və nida işarəsi. Bizim bu il iqtisadi sahədə əldə edilmiş uğurlar əlbəttə ki, bizi çox sevindirir. İqtisadi artım, yəni ümumi daxili məhsul 2.8% artmışdır 2 ayda. Qeyri-neft sektorunda iqtisadiyyat 6.7% artmışdır. Qeyri-neft sektorunda sənaye istehsalı 21.7% artmışdır. Əhalinin pul gəlirləri 9% artmışdır. İnflyasiya isə cəmi 2.8%-dir. Yenə də islahatlar hesabına və şəffaflıq tədbirlərinin görülməsi nəticəsində dövlət büdcəsinə proqnozdan əlavə 2 ayda 252 milyon manat daxil edilmişdir və bu bir də onu göstərir ki, şəffaflıqla bağlı olan tədbirlər kölgə iqtisadiyyatına qarşı aparılan siyasət öz nəticəsini verməkdədir. Əminəm ki, bu müsbət meyil ilin sonuna qədər davam edəcək və Azərbaycan iqtisadiyyatı onun hal-hazırda kölgədə olan hissəsi kölgədən çıxacaq. Və burada təkcə dövlət orqanlarının fəaliyyəti kifayət deyil, biznes idarələri, onlar da öz məsuliyyətini dərk etməlidirlər və əyri yola getməməlidirlər, öz fəaliyyətini kölgədən çıxarmalıdırlar və dövlətin vergisini son qəpiyinə qədər ödəməlidirlər. Çünki bilməlidirlər ki, bu vergilər insanların maaşların, pensiyaların artırılmasına istiqamətləndirilir. Bu il sosial sahədə böyük işlərin görülməsi nəzərdə tutulur. İlin əvvəlindən 3 böyük xəstəxana mənim iştirakimlə açılmışdır. Göranboy, Şəmkir və Qazax şəhərlərində
Yenə də xəstəxanaların açılması nəzərdə tutulur və sosial infrastrukturun yaradılması istiqamətində işlər aparılacaqdır. Baxmayaraq ki, neftin qiyməti dünya bazarlarında kəskin aşağı düşdü, bizim bütün sosial öhdəliklərimiz təmin ediləcək. Baxmayaraq ki, keçən il görülmüş tədbirlər və qəbul edilmiş qərarlar nəticəsində bizim sosial sahəyə nəzərdə tutulan büdcə xərclərimiz kifayət qədər artmışdır. Ancaq bütün sosial öhdəliklər yerinə yetiriləcək, bütün sosial infrastruktur layihələri tam icra ediləcək, məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması üçün nəzərdə tutulmuş 7000 mənzil tikilib istifadə veriləcək, şəhid ailələri üçün nəzərdə tutulan 1500 mənzil tikilib istifadəyə veriləcəkdir. Bu məsələ ilə bağlı heç bir şübhə olmamalıdır. Biz əminəm ki, 2020-ci ili də uğurla başa vuracağıq. Halbuki, bugün bir çox ölkələr böyük çətinliklərlə üzləşiblər. Bu ölkələrdə həm siyasi sabitlik pozulur, həm iqtisadi böhran yaşanır və o cümlədən neft hasil edən ölkələrin bəziləri artıq neftin qiymətinin düşməsindən əziyyət çəkməyə başlayırlar və koronavirus xəstəliyi əlbəttə ki, vəziyyəti çətinləşdirir. Bütün bunlara baxmayaraq, hesab edirəm ki, Azərbaycan bu sınaqdan da şərəflə çıxacaq və az itkilərlə çıxacaq. Buna nail olmaq üçün biz hamımız həmrəylik göstərməliyik, məsuliyyət göstərməliyik, birlik göstərməliyik. Bu, dünya üçün çətin bir dövrdə bir daha öz xalqımızın ən ülvi xüsusiyyətlərini göstərməliyik, həm xalqımızı qorumaq üçün, dövlətimizi qorumaq üçün və dünyaya bunu təqdim etmək üçün. Bildiyiniz kimi, koronavirus xəstəliyi dünya gündəliyinin bir nömrəli məsələsidir və artıq Ümumdünya Səhiyyə Təşkilatı pandemiya elan edibdir və bəyan edibdir ki, pandemiyanın mərkəzi Avropa məkanıdır. Bu xəstəlik və bu xəstəliyin geniş yayılması onu göstərir ki, hətta inkişaf etmiş ölkələr bu xəstəliyin qabağını ala bilmirlər. Bu xəstəliyə qarşı heç bir dərman, vaksina yoxdur və nə vaxt olacaq heç kim bilmir. Ona görə bu xəstəliyin məhdudlaşdırılması və yayılmaması üçün biz bəri başdan ən ilk günlərdən əməli praktiki addımları atmağa başlamışdıq. Mənim göstərişimlə 24 yanvar tarixindən Nazirlər Kabinetində operativ qərargah yaradılmışdır. Bu qərargah 24 saat işləyir və bütün dövlət qurumlarının fəaliyyətinə rəhbərlik edir və xəstəliklə bağlı bütün işlərə nəzarət edir və bu işləri koordinasiya edir. Ciddi tədbirlər görülmüşdür. Biz Ümumdünya Səhiyyə Təşkilatı ilə yanvarın 24-dündən yeni əməkdaşlıq formatı çərçivəsində işləməyə başlamışıq. Onları ölkəmizə dəvət eləmişik. Onların tövsiyələrinə riayət edərək ölkəmizdə çox ciddi tədbirlər görmüşük. Və təsadüfi deyil ki, mart ayında Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri Azərbaycana gələrək, vəziyyətlə tanış olaraq bildirdilər ki, Azərbaycan rəhbərliyi koronavirusun yayılmaması üçün çox önəmli və təsirli tədbirlər görür. Bu, həqiqətən də belədir. Bildiyiniz kimi, bütün uşaq bağçaları, məktəblər, ali məktəblər bağlandı. Kütləvi tədbirlərin keçirilməsi qadağan edildi. Martın 14-dündən xüsusi davranış qaydaları tətbiq edildi və ictimaiyyətə kifayət qədər bu məsələ ilə bağlı məlumat verilir. Mənim göstərişimlə, xəstəliklə bağlı, onun yayılması ilə bağlı, nəticələrlə bağlı müntəzəm olaraq vətəndaşlara bütün məlumat verilir. Karantin tədbirləri görülür.
Yeni laboratoriyalar alınıbdır. 4 ən müasir laboratoriya qısa müddət ərzində alınıb gətirilib və hal-hazırda bizim laboratoriyalarımızın sayı 10-a çatıb. Lazım olarsa əlavə laboratoriyalar alınacaqdır. 10 xəstəxana xüsusi rejimdə işləyir. Bu xəstəxanalar ölkəmizin müxtəlif bölgələrində yerləşir, o cümlədən Bakı şəhərində və bu xəstəxanalarda həm xəstələrə deməli müalicə aparılır, xəstələrin müalicəsi aparılır və karantin tədbirləri görülür. Bir çox ölkələrlə artıq gediş-gəliş məhdudlaşdırıldı, demək olar ki, tamamilə aradan qaldırıldı. Bir çox avia reyslər ləğv edildi. Sərhədlərimizin bağlanması ilə bağlı əməli praktiki addımlar atıldı. Elektron vizaların verilməsi dayandırıldı və xəstəliyin geniş yayılması ölkələrindən Azərbaycana vətəndaşların gəlməsi qadağan edildi. Bütün bu tədbirlər əminəm ki, öz müsbət təsirini göstərəcək və bizim əsas məqsədimiz bu xəstəliyin Azərbaycanda yayılmamasıdır. Və buna nail olmaq üçün təkcə dövlət tərəfindən görülən tədbirlər kifayət deyil. Dövlət nə lazımsa edir, vəsait ayırır. Martın əvvəlində 10 milyon manat vəsait ayrıldı xəstəliyin mübarizəsi üçün. Mübarizə aparmaq üçün. Bugün bəyan edirəm ki, Prezidentin ehtiyat fondundan əlavə 20 milyon manat ayrılacaq ki, həm bu xəstəliyə qarşı mübarizə daha təsirli olsun, eyni zamanda koronavirus xəstələrinə qulluq edən həkimlərin maddi təminatı daha da yüksək olsun. Bunu da biz nəzərə alırıq və mən bir daha Azərbaycan həkimlərinə öz təşəkkürümü bildirmək istəyirəm. Onlar fədakarcasına bu xəstəliyə qarşı mübarizə aparırlar, öz sağlamlığını risk altına atırlar, ancaq onlarda olan yüksək məsuliyyət, onların içdiyi ant, əlbəttə ki, onları bu işlərə sövq edir və xəstələr də həkimlərə böyük diqqətlə yanaşmalıdırlar. Bu günə qədər dünyada görülməmiş xəstəlikdir və bu xəstəliyin yayılması templəri də bizə bəlli deyil. Bir neçə inkişaf etmiş ölkədə artıq bu xəstəlik bir gündə, iki gün ərzində geniş büsət alır. Və bunu göstərir ki, elə bir ki, xəstəliyin bu akumulyasiya dövrü vardır, ondan sonra bu xəstəlik geniş yayılır. Və bu xəstəliyin yayılmaması üçün ilk növbədə bütün dövlət tədbirləri ilə yanaşı vətəndaşların məsuliyyəti olmalıdır. Bax, əgər kimsə özündə xəstəlik simptomu hiss edirsə, dərhal həkimlərə müraciət etməlidir. Dərhal özünü təcrid etməlidir. Kütləvi yerlərə getməməlidir. Lazım olmadan kütləvi deməli tədbirlərdə iştirak etməməlidir. Bu tədbirlər artıq ləğv olunub, amma istisna deyil ki, hansısa məsuliyyətsiz adamlar qaydalara uyğun olmayan hərəkətlər etsinlər. Və bəri başdan hər kəsi mən xəbərdar etmək istəyirəm. Ciddi tədbirlər görüləcək. Çünki bu milli məsələdir. Xalqımızın sağlamlığıdır, dövlətimizin təhlükəsizliyidir. Hər kəs bilsin, əgər martın 14-də elan edilmiş qaydalara kimsə əməl etməsə, çox ciddi məsuliyyətə cəlb ediləcək. Təəssüflər olsun ki, məsuliyyətsizliklə əlaqədar faktlar daxil edilir. Eyni zamanda biz açıq təhribatı da görürük. Və hardan gəlir bu təhribat? Həmən o 5-ci kolondan. İçimizdə oturan düşmənlərdən,
özünü muhalifət adlandıran ünsürlərdən, xaricdən pul alan satqınlardan, onların əsas məqsədi Azərbaycanı məhv etməkdir. Azərbaycan üçün nə qədər pisdirsə, onlar üçün o qədər yaxşıdır. Baxın onların sosial şəbəkələrdəki çıxışlarına nifrətlə dolu, təhribatla dolu. Sanki istəyirlər ki, ixtişaş olsun, istəyirlər ki, aləm qarışsın, istəyirlər ki, panika olsun. Ondan sonra da deyirlər ki, onlar Azərbaycan xalqının qayğıları ilə yaşayırlar. Onlar düşməndirlər və biz bunu açıq deməliyik. Bu xəstəlik hələ bilinmir nə gətirib çıxaracaq. Ona görə bu xəstəlik dövründə tamamilə yeni bir münasibətlər qaydaları mövcud olacaqdır. Hər kəs bunu bilsin və istisna edilmir ki, nə vaxtsa fövqəladə vəziyyətdə elan oluna bilər. Və belə olan halda bu 5-ci kolonun nümayəndələrinin təcrid edilməsi artıq tarixi zərurət olacaq. Azərbaycan xalqı onları tarixin zibilxanasına çoxdan tullayıb atıbdır. Və orada onlar artıq 30 ilə yaxındır ki, çürüyürlər. Amma biz imkan verə bilmərik ki, anti-Azərbaycan qüvvələr, 5-ci kolon, milli satqınlar bu vəziyyətdən istifadə edib hansısa təhribat törətsinlər. Hər kəs bunu bilsin. Bizim siyasətimiz bir mənalıdır, bizim iradəmiz qətidir. Biz hər zaman olduğu kimi Azərbaycan xalqının problemlərini həll edirik və həll edəcəyik və indiki vəziyyətdə, koronavirus dövründə Azərbaycan dövlətinin addımları bir də onu göstərir ki, bizim üçün Azərbaycan xalqının sağlamlığı, təhlükəsizliyi, rifahı hər şeydən üstündür və buna nail olmaq üçün biz istənilən addıma gedəcəyik. Heç kim də bu məsələ ilə bağlı şübhəsi olmasın. Əziz həmvətənlər, bacılar və qardaşlar, dünya yeni dövrə qədəm qoyur. Bu dövrün xüsusiyyəti ondan ibarətdir ki, bilinmir ki, bu xəstəliyin sonu nə vaxt olacaq və bu xəstəlik hansı fəsadlara gətirib çıxaracaq. Ona görə bir daha bütün Azərbaycan xalqını həmrəyliyə, məsuliyyətə dəvət edirəm. Əminəm ki, birlikdə biz bütün sınaqlardan üzüyaq çıxacaq. Bir daha əziz xalqımı bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Hər bir Azərbaycan vətəndaşına can sağlığı, uzun ömür, xoşbəxtlik arzulayıram. Bayramınız mübarək olsun.